Salam hörmətli izləyicilər. Bu gün Xırdalan şəhərində məhsulla 50 metr məsafədə bir dənə iki otaqlı ev çəkib göstərəcəm sizə. Düşmə bir variantdır. Qiyməti çox aşağıdır. Yəni açıq deyim sizə. Bu giriş qapısıdır, gördüyünüz kimi. Giriş qapısıdır. Bu evin mətbəxidir. Yəni burdan qapıdan keçəsən içəri həyəti yoxdur. Amma həy evin qabağında paltar asma yeri var. Maşın saxlama yeri də var. O, bu giriş qapısıdır. Bura mətbəxidir. Mətbəxdə qalan bu uvalnik, həmən bu e, şkafı qalacaq. Qazıdır, stiralı maşındır, kondisioner də götürüləcək. Bu şkafdı qalacaq. Bura sanuzerdir. Aksesuarlar da hamısı yerindədir, iş tək vəziyyətdədir. Yaşaışlı evdir bu ev. Görürsüz? Amma belə bir evdir. Ora balaca bir qonaq otağı kimi nəzərdə tutulub, açığı. Ev işıqlıdır, yəni havalıdır. Ev tamamilə, yəni havası var də evin, yəni işıqlıdır. Qonaq otağı kimi nəzərə tuturam, çəkirəm sizə göstərəm. Pəncərəsi dağa görə kiçiyə. Baxın belə bir qonaq otağıdır. Pudmaylı balaca. Deməli o var, qonaq otağı. Belə pəncərəsini də çəkin. Baxın belə bir yerdədir. Qonaq otağı. Bu həyət evimiz sənəti qiymətləndirmə sənətidir. Qiymətləndirmə sənətidir. Evimizin e, yeri 50 metr məsafədə yaxın. Məktəblə arası 300 metr. Daxil olaq evimizin yataq otağına. Geniş yataq otağı görürsüzmü? Böyükdür. Yataq otağı yəni tam əşya yerləşdirmək yeri yəni, olar. Evdə olan əşyalar hamısı çıxarılacaq. Yəni ev tam boş vəziyyətdə satılacaq. Nağd şəkildə satılır evimiz. Evimizin qiymətini aşağıdan-yuxarıdan qeyd edirəm. Əlavə olaraq, onu hiss edirəm ki, yəni məktəbə 300 metr, yenə deyimsə, məhsuru 50 metr. Təkrarlayıram. Oradan yazılan adilləni təkrarlayırsam bir şey. Özüm təkrarlayırıam. Çünki elə müştərilərimiz var ki, ə, başlığı az baxır. Yəni oradan bilmir məlumatı, mənə zəng edib soruşur sual verir. Bidi görsən va bu tam ortaya kimi baxır, tam axıra kimi baxmır. Ortada da deyirəm, axırda deyirəm ki, yəni tam ola məlumatlı olasınız. Bu evimizin qiymətini aşağıdan qeyd edəcəm. Sənəti bələdə qiymətləndirmə sənətidir. Belə bir dənə böyük spayna otağı var. Qonaq otaq balaca olmağına baxmayaraq, spayna otağı böyükdür. Döşəməsi taxtadır. Pataloqu alçıpandır. Təmirli evdir, təmirə ehtiyac yoxdur. Təcili satılır. Təcili satılır. Buyurun, gəlin alın. Xahiş edirəm kanalıma abunə olun. Belə gözəl, ucuz qiymətli evlər məndə çox olacaq. Əldən, yəni buraxmayın. Gəlin alın. Sağ olun, sağlamlıqla qalın.